Salam, Kanal 13 efirində xəbərləri izləyirsiniz. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Əli Kərimli və AXCP fəalları həbs olundu. Sona Vəliyeva Milli Televiziya və Radio Şurası üzvlüyündən çıxdı. Bakı Dövlət Universitetinə yeni rektor Nərgiz Paşayeva təyin edildi. Azərbaycan Fransaya nota verdi. Kəmaləddin Heydərov deputatın qardaşına vəzifə verdi. Abel Məhərrəmovun yüksək vəzifə tutan qardaşları və kürəkənləri. Nardaran işi üçün kassasiya şikayəti təmin edilmədi. Noyabrın 17 saat 15-də Milli Şura və AXCP Milli Dirçəliş Günü münasibətilə şəhidlər xiyabanını ziyarət etmək istəyib. Lakin polis qüvvələri ziyarətə imkan verməyib. Ziyarətə gələnlərin qarşısını kəsib və ərazidən uzaqlaşdırmağa başlayıb. Ziyarətçilərin polisi tədbirin keçirilməsinə razı salmaq cəhdləri nəticə verməyib. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimlinin və Milli Şura sədri Cəmil Həsəninin hadisə yerinə gəlişi və məsələyə müdaxiləsi də vəziyyəti dəyişməyib. Əksinə, polislər Əli Kərimlini və onlarla Azərbaycan Xalq Cəbhəsi Partiyası fəalını saxlayıb. Saxlananlar Səbai rayon polis idarəsinə aparılıb. Səbai rayon polis idarəsinə ard-arda bir neçə təcili tibbi yardım avtomobilinin gəldiyi də bildirilir. İmperiyasız! İmperiyasız siz! Ərkən, nə sanadılar? Əli bəy, Əli bəy! Əli bəy, açıqlama verin, kanal olmaz! Əli bəy, Əli bəy, açıqlama verin! Əli bəy, şəhidlər xiyabanına gedir, niyə qoyun? Əli bəy, şəhidlərini ziyarətə gedirik! Əli bəy, şəhidlərini ziyarətə Prezident Administrasiyasının İctimai Siyasi Şöbəsinin müdiri Əli Həsənovun xanımı Sona Vəliyeva Milli Televiziya və Radio Şurası üzvlüyündən çıxıb. Milli Televiziya və Radio Şurasının sədri Nuşirəvan Məhərrəmli məlumatı təsdiqləyib. Prezident Administrasiyasının İctimai Siyasi Şöbəsinin müdiri Əli Həsənovun xanımı Sona Vəliyeva Milli Televiziya və Radio Şurası üzvlüyündən çıxıb. Milli Televiziya və Radio Şurası Filologiya üzrə fəlsəfə doktoru, Kaspi Mətbuat və Təhsil Mərkəzinin rəhbəri, Kaspi qəzetinin təsisçisi Sona Vəliyevanın şuranın üzvlüyündən çıxması məsələsinə aydınlıq gətirib. Milli Televiziya və Radio Şurasının sədri Nurşirəvan Məhərrəmli bildirib ki, Sona Vəliyevanın Milli Televiziya və Radio Şurası üzvlüyündən çıxması onun sıx elmi pedaqoji fəaliyyəti ilə bağlıdır. Sona Vəliyeva sıx elmi pedaqoji fəaliyyəti ilə əlaqədar olaraq istefa ərizəsi ilə Prezident İlham Əliyev və müraciət edib və ərizəsi qəbul olunub, Nurşirəvan Məhərrəmli belə deyib. Bakı Dövlət Universitetinin yeni rektoru Nərgiz Paşayeva olacaq. Sərəncam hələ elan edilməsə də, Bakı Dövlət Universitetinin rəhbərliyinə daxil olan şəxslər bu barədə məlumatlandırılıb. Bakı Dövlət Universitetinin yeni rektoru Nərgiz Paşayeva olacaq. Nərgiz Paşayevanın Bakı Dövlət Universitetinə rektor təyin edilməsi haqqında prezident sərəncamı artıq hazırdır. Sərəncam hələ elan edilməsə də, Bakı Dövlət Universitetinin rəhbərliyinə daxil olan şəxslər bu barədə məlumatlandırılıb. Nərgiz Paşayeva Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevanın bacısıdır. Moskvanın Lomonosov Universitetinin Bakı filialına rəhbərlik edir. Bir müddət əvvəl Elmlər Akademiyasının vitse-prezidenti təyin olunmuşdur. Nərgiz Paşayevanın bu posta gətiriləcəyi haqqında şayələr uzun müddət idi ki, dolaşırdı. Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirinin Akademiyasının rəisi General-Mayor Pənah Süleymanov vəzifəsindən azad edilib. Onun yerinə deputat Hacı Salayevin qardaşı gətirilib. Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyinin Akademiyasının rəisi General-Mayor Pənah Süleymanov vəzifəsindən azad edilib. Pənah Süleymanovun fəaliyyətində yol verdiyi ciddi nöqsanlara görə Nazir Kəmaləddin Heydərovun etimadını itirdiyi və vəzifəsindən azad olunduğu bildirilir. Artıq onun yerinə təyinat da olub. Belə ki, məlumatlara görə Fövqəladə Hallar Nazirliyinin Akademiyasının rəisi vəzifəsinə General-Mayor Baba Salayev gətirilib. O, 4-cü müddətdir ki, parlamentin deputatı olan Hacı Salayevin qardaşıdır. Maraqlıdır ki, bu təyinatla Baba Salayev son 2 ildə 3-cü vəzifəsini almış olub. Azərbaycanın Fransadakı səfirliyi bu ölkənin Xarici İşlər Nazirliyinə etiraz notası təqdim edib. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Leyla Abdullayeva, Dağlıq Qarabağdakı separatçı rejimin başçısı Bako Saakyanın Fransaya səfərinə münasibət bildirərkən deyib.
Azərbaycanın Fransadakı səfirliyi bu ölkənin Xarici İşlər Nazirliyinə etiraz notası təqdim edib. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Leyla Abdullayeva Dağlıq Qarabağdakı separatçı rejimin başçısı Bako Sakyanın Fransaya səfərinə münasibət bildirərkən deyib. Bu barədə artıq Xarici İşlər Nazirliyi qəti və konkret açıqlama verib. Azərbaycan Fransanın BMT-nin Təhlükəsizlik Şurasının daimi üzvü və Minsk qrupunun həmsədr qismində çıxış edən bir ölkənin işğalçı dövlətin və işğalçı rejimin nümayəndəsində səfər etmək imkanını və bu səfər çərçivəsində müəyyən görüşlərin təşkilinə şərait yaratmasını bir növ işğalçı rejimin təşviqinə xidmət edən bir addım kimi qiymətləndirir. Fikirləşirik ki, Fransanın bu addımı onun obyektivliyini və qərəzsizliyini ciddi şübhə altına alır. Fransanın bu addımı ilə əlaqədar Azərbaycanın Parisdəki səfirliyi tərəfindən Fransa Xarici İşlər Nazirliyinə etiraz notası təqdim olunub. Leyla Abdullayeva belə deyib. Adı şərab biznesində hallanan İspaniyada keçirilən tədbirdə akademika yaraşan davranışlar sərgiləmədiyi üçün vəzifəsindən azad edilən sabiq rektor Abil Məhərrəmovun ailə üzvləri də yüksək postlarda çalışırlarmış. Bir neçə gün öncə ölkə başçısı İlham Əliyevin sərəncamı ilə Bakı Dövlət Universitetinin rektoru Abil Məhərrəmov vəzifəsindən azad olunub. Adı şərab biznesində hallanılan sabiq rektor Abil Məhərrəmovun İspaniyada keçirilən tədbirdə akademikə yaraşan davranışlar sərgiləmədiyi üçün vəzifəsindən azad olunduğu iddia edilir. Sabiq rektorun yaxın ailə üzvləri də yüksək postlarda çalışır. Abil Məhərrəmovun qardaşlarından biri Adil Məhərrəmovdur. O, hazırda Azərbaycan Respublikası Hesablama Palatası sədrinin müavini vəzifəsində çalışır. Adil Məhərrəmov 2008-ci il dekabr ayında Azərbaycan Respublikası Milli Məclisinin qərarı ilə bu vəzifəyə təyin olunub. Yaşca Abil Məhərrəmovdan kiçik olan Adil Məhərrəmov daha öncə də yüksək postlar tutub. 2008-ci ildə Hesablama Palatası sədrinin müavini vəzifəsində çalışan Adil Məhərrəmov Hesablama Palatasının fəaliyyətində xüsusi xidmətlərinə görə Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə tərəqqi medali ilə təltif edilib. Abil Məhərrəmovun digər qardaşı Rauf Məhərrəmov 2005-ci ildən Ədliyyə Nazirliyinin Kadrlar İdarəsinin rəisidir. Prezident İlham Əliyevin sərəncamı ilə dövlət qulluğunda fərqlənməyə görə medalı ilə təltif edilib. Ötən gün onun işdən azad olunması barədə xəbər yayılsa da, bugün Ədliyyə Nazirliyinin yaydığı məlumatda bu xəbər təqzib olunub. Abil Məhərrəmovun digər qardaşı Məhərrəm Məhərrəmov. Onunla bağlı kifayət qədər məlumat yoxdur. Bilinən odur ki, o, Prezident Administrasiyasında çalışır. Məhərrəm Məhərrəmov Prezident Administrasiyasının Həmkarlar İttifaqı Komitəsinin sədridir. O, 2008-ci ildə Prezident İlham Əliyevin sərəncamı ilə dövlət qulluğunda fərqlənməyə görə medalı ilə təltif olunub. Abil Məhərrəmovun kürəkənləri də yüksək vəzifələr tutur. Ex-rektorun böyük kürəkəni Azər Sadıqov Daxili İşlər Nazirliyinin Nəqliyyatda Baş Polis İdarəsinin Kadrlar Şöbəsinin rəisidir. Buna qədər o, Daxili İşlər Nazirliyində Baş Mühafizə İdarəsinin Kadrlar Şöbəsinin rəisi vəzifəsində çalışıb. Məhərrəmovun kiçik kürəkəni Daşqın Qəmbərov isə Bakı Dövlət Universitetində onun ən yaxın köməkçilərindən biri idi. Rektorun vəzifəsindən azad edilməsindən sonra onun da universitetdən kənarlaşdırılacağı istisna edilmir. 2010-cu ilin iyun ayında Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin sərəncamı ilə Azərbaycan təhsilinin inkişafındakı xidmətlərinə görə tərəqqi medalı ilə təltif edilib. 2014-cü ildə Azərbaycan Həmkarlar İttifaqında xidmətlərinə görə medalı ilə təltif olunub. Qeyd edək ki, bu medal həmkarlar sistemində ən ali mükafatdır. Noyabrın 16-sında Ali Məhkəmədə Nardaran işi üçün kassasiya şikayətinə baxılıb, şikayət təmin edilməyib. Noyabrın 16-sında Ali Məhkəmədə hakim Əli Seyfəliyevin sədrliyi ilə Nardaran işi 3 üzrə ilahiyyatçı Zülfüqar Bəlikov, Elman Ağayev, Faiq Alafverdiyev, Mehman Quliyev və digər şəxslərin cinayət işi üzrə Bakı Apellyasiya Məhkəməsinin 17 aprel 2018-ci il tarixli qərarından verilən kassasiya şikayəti üzrə məhkəmə iclası keçirilib. Təqsirləndirilən şəxslər məhkəmədə iştirak etməsələr də onların hüquqlarını müdafiə edən vəkillər Akif Əliyev, Şəhla Hümbətova və Zibeydə Sadıqova, eləcə də dövlət ittihamçısı Müstəcəb Əliyev prosesdə iştirak ediblər. Qısa sürə müşavirədən sonra məhkəmə tərkibi kassasiya şikayətinin təmin olunmadığı barədə qərar elan edib. Xatırladaq ki, Nardaranda və Sabunçu rayon polis idarəsinin qarşısında baş verən hadisələrə görə 70-dən çox adam həbs olunub. Onların bir qisminə silah saxlama ittihamı ilə il yarımdan 2 il 6 aya dək cəza kəsilib.
40 nəfərdən çox adama isə daha ağır maddələrlə dövlət çevrilişinə cəhd, terrorçuluq, dini nifaq salma maddələri ilə ittihamlar irəli sürülüb. Bugünlük bu qədər. Bazar ertəsi yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.